Ətrafınızdakı hər kəs əksini dediyi təqdirdə öz fikrinizdə qalmağı bacarırsınız. Bu təbiidir. Yəni insan ola bilər ki, çox fikirlər eşitsin, amma insan öz fikrinin üzərində dayanmağı, yəni bu normal haldır, mənə elə gəlir. Yəni dayanmaq lazımdır öz fikrinin üzərində. Çünki ola bilsin ki, ətrafda olan insanlar sənə psixi təsir eləyə bilərlər ki, yəni belə bir fikirlər var. Bəlkə də bu yanlış fikirdir. Yəni əgər sənin fikrin doğrudursa, yəni sən bunu ifadə eləməlisən ki, yəni bu doğrudur. Əsasən, yəni nəyi doğru bilirəmsə onu götürürəm. Bəli. Tamamilə, yəni öz fikrimin tərəfdarıyam. Yəni hər birimizin öz bir fikrimiz var. Yəni həmin fikri üstündə qalmaq, yəni məncə hamının borcudur. Çətin sualdır. Yəqin ki, hə. Yəni insandan asılıdır da, yəni elə olur ki, düşünürsən, götür qoy eləyirsən, fikrini dəyişə bilərsən. Amma əgər doğrudan da yəni fikirləşirsən ki, sənin fikirləşdiyin düzdür, yəni onun arxasıca getməlisən də, gedə bilməlisən. Bəli, məncə hər kəs elə olmağı bacarmalıdır. Çünki hərənin özünün subyektiv fikri var və o fikrin arxasında da durmalıdır. Bəli, bacarıram. Belə ki, yəni öz sözümü, fikrimi çatdırmağı bilirəm. Yəni ki, kim nə deyir desin, mən fikrimdən dönmürəm. Bəli, bacarıram. Başqaları ilə razılaşmaq zəif insanların işidir, məncə. Yəni, mən güclü insan olduğuma görə hər kəslə razılaşmıram. Qulaq assam da öz fikrimdə qalıram həmişə. Öz bildiyimi də eləyirəm. Müəyyən qədər yox, amma müəyyən qədər çalışıram ki, hə. Yəni, təsir mənə baxır necə təsir edirlər. Əgər həqiqətən də onların mənim fikrimdən üstündürsə onların fikirləri, yəni məntiqi cəhətdən sonra daha sonra fikirləşdikdən sonra ki, mən fikirləşirəm ki, onların fikri mənim üstündə fikirləşdiklərimdən daha məntiqli gəlir. Onu çalışıram ki, öz fikirlərimi yönləndirim. Daha çox öz fikrimdə qalmağı üstünlük tuturam. Çünki bir ölçü, deyil o yüz ölçü, bir biç söhbətlə istəyirəm, yəni ki, özümdə həyata keçirdim. Amma yəni valideynlərimin həqiqətən də mənim fikirlərimə üstün fikir deyəndə mən onu çalışıram ki, həyata keçirdim də, yəni onu önəmli götürüm. Yəni əsas ən çox özümdə, amma.